da Əsədov, Milli Məclis sədri olanda çox təəssüf edirəm qanunvericilik hakimiyyətin rəhbəri belə bir qanunsuz addım attı. Məni heç bir səbəb göstərmədən zorla, hədə-qorxu yolu ilə işdən çıxartmağa, ərizə yazmağa məcbur elədi. Milli Məclis aparatının sabiq şöbə müdürü Rahim Axundov deyir ki, 25 dekabr 2018-ci il tarixində sabir spiker Oktay Əsədov onu İranda rəsmi səfərdə olduğu zaman işdən çıxarıb. Rahim bəy bildirir ki, Murtuz Ələsgərovun tələbəsi olduğu üçün Oktay Əsədov spiker təyin olunandan sonra o qara siyahıya salınıb. Rahim bəy məhkəmə müraciət etsə də hüquqlarının bərpa olunmadan deyir. O ali məhkəmə önündə hüquqlarının bərpa edilmədiyi üçün verilən qərarlara etiraz edib. 20 il Milli Məclisdə çalışmışam. Oktay Əsədov Milli Məclis sədri olanda çox təəssüf edirəm qanunvericilik hakimiyyətin rəhbəri belə bir qanunsuz addım attı. Məni heç bir səbəb göstərmədən zorla, hədə-qorxu yolu ilə işdən çıxartmağa, ərizə yazmağa məcbur elədi. Bu olub 2018-ci ilin noyabr ayında. Mən 3 həftə ərizə yazmaqdan imtina elədim. Təzyiqlər mənə davam elədi. Şöbə müdiri səviyyəsində, aparat rəhbərliyi səviyyəsində Oktay Əsədovun göstərişi ilə. Və nəhayət Oktay Əsədov 25 dekabrda səhər saat 8-də 2018-ci il tarixində İrana rəsmi səfərə gedib hörmətli Həsən Ruhani ilə görüşlər keçirməyə. Həmin gün saat 2 radələrində mən Milli Məclisin inzibati binasına daxil olmuşam və istədikləri o ərizəni deməli yazıb təqdim eləmişəm ki, buyurun. Lakin çox təəssüf ki, həmin gün 2 saatdan sonra məlum oldu ki, Oktay Əsədovun imzası ilə Barəmdə işdən azad olma haqqında sənəcəm imzalandı. 25 dekabr saat demək 16 radələrində. Baxmayaraq ki, həmin dövrdə Oktay Əsədov hələ İranda digər rəsmi görüşlər keçirirdi. Və bununla əlaqədar mən Azərbaycanda bu gedən məhkəmə hüquq hesablarına tövbə vermək məqsədi ilə Azərbaycanda qanunvericilik hakimiyyətində gələcəkdə bu cür baş verəcək nöqsanların, qanunsuzluqların qarşısını almaq məqsədi ilə və Azərbaycanda bu istiqamətdə bir vətəndaş kimi hüquqi dövlətin, qanun aliyyənin təmin olunmasına öz tövbəmi vermək məqsədi ilə bu sərəncamın qanunsuz olması və ləğv edilməsinə əlaqədar məhkəməyə müraciət edir. Bu sərəncamı görürsünüz. 25 dekabr sərəncam imzasızdır. Çünki Oktay Əsədov İranda olub. Bu sərəncamı heç bir imzalaya bilməzdi və mənə verdiyi nüsxələrində, sürətlərində görürüz ki, imza da yoxdur. Nə qədər xahiş etsəm də mənə imzalı sərəncamı vermirlər. Deyirlər ki, o arxivdədir, onu çıxarda bilmərik. Siz belə məlum oldu ki, bu çox güclü dövlət sirridir. Bunu arxivdən çıxartmaq olmaz. Və eyni zamanda mən sizə təqdim edeyim. Oktay Əsədov bu bizim hörmətli Həsən Ruhaninin İran prezidentinin saytından çıxartdığım materialdır. 25 dekabr saat 13:17 radələrində Azərbaycan Qanunvericilik Hakimiyyətinin rəhbəri Oktay Əsədov İran İslam Respublikasının prezidenti Həsən Ruhani ilə rəsmi görüş keçirir. Bu görüş getdiyi bir vaxtda Oktay Əsədovun adından sərəncam verilir Milli Məclisdən. Milli Məclisin kadrlar şöbəsinin rəisi sərəncamı hazırlayır və mənə deyirlər ki, Oktay Əsədov sərəncam verib, siz bugündən işdən azadsınız. Mən çox təəssüf etdim buna və mən qanunvericilik hakimiyyətdə bu cür addımların atılmasını gözləmirdim. Haralara müraciət etdiniz? Mən deməli, hələ ərizə yazmamış, mənim barəmdə sərəncam verilməmiş Azərbaycan Respublikasının prezidentinə dövlət başçısı qismində müraciət yazdım 3 dekabr tarixində. Dedim, cənab prezident, Milli Məclisdə mənə təzyiq edirlər, məni hədələyirlər işdən çıxartmaq, ərizə yazmaqla bağlı və deyirlər ki, əgər ərizəni yazmasan, sənə qarşı başqa bir maddə fikirləşərik, səni başqa formada Milli Məclisdən işdən azad edəcəyik. İşdən çıxarılmaqla bağlı hansı əsaslar göstərilmədi? İşdən çıxarılmaqla bağlı heç bir əsas göstərilmədi. Oktay Əsədov və eyni zamanda Milli Məclis rəhbərliyi təmsil olunmuş digər spiker müavinləri, Milli Məclis aparatının rəhbəri, şöbə müdürü, şöbə müdürünün müavini, hamısı mənə dedilər ki, Oktay Əsədovdan başqa biz sizin işdən bu cür azad olunmağının səbəblərini bilmirik, deyə bilmərik, xahiş edirik. Bizi də problemə salmayın, ərizəni yazın, gedin. Əks halda sizin üçün pis olacaq. Və sizcə Oktay Əsədovun belə bir addım atması səbəbi nə idi? Onu Oktay Əsədov hələ 2005-ci ildə Milli Məclis sədri təyin olunan kimi məni qara siyahıya saldı. Çünki o vaxt məni müəllimim olmuş, mərhum Murtuz müəllim Ələsgərovun dövründə mən Milli Məclisə düzəldim. Və ondan sonra
Oktay Əsədov təyin olunan sonra məni qarasiyaya saldı və dedilər ki, 3 gün ərzində işdən çıxmalısın. Mən çıxmadım və attestasiya təşkil edirlər. Bütün attestasiyadan yüksək balla keçdim və ona görə də məni məcburən işdən saxlamalı oldular. Hazırda tələbiniz nədir? Hazırda mən demək, iddia ərizəsində müraciət eləmişik məhkəməyə. Mənim vəkillərim burada dayanıblar. Və bu sərəncam qanunsuzdur, imzasızdır, saxtadır. Və ən əsası da bu təzyiq yolu ilə, hətta qorxu yolu ilə qəbul olunub. İnzibati icraat haqqında qanunun 67-ci maddəsinə görə təzyiq yolu ilə, hətta qorxu yolu ilə qəbul olunan sərəncamlar qanunsuzdur və müddət məsələsi qoyulmadan hər bir halda ləğv edilməlidir. İnzibati prosessual məcəllənin 38.1-ci maddəsində də yazılır ki, sərəncam, yəni inzibati akt işçiyə təqdim olunduğu gündən 30 gün müddətində işçi məhkəməyə müraciət edə bilər. Çox təəssüf edirəm, Milli Məclis bu qanunsuz, saxta, imzası sərəncamı 10 ay mənə vermədi, gizlətdilər. Çoxlu yazışmalardan sonra Prezident Aparatına, Hürmətli Mehriban xanıma və digər dövlət orqanlarına, Respublika Prokurorluğuna, Dövlət Təhlükəsizlik Xidmətinə yazandan sonra axır Milli Məclis bunu poçt xidməti vasitəsilə mənə göndərdi və heç bir izahat vermədi. Və ondan sonra biz məhkəməyə müraciət edə bildik. Məhkəmə isə birinci instansiya məhkəməsi, ikinci instansiya məhkəməsi qanunsuz olaraq iddia edirlər ki, güya mən məhkəməyə gec müraciət etmişəm. Məhkəmə fəaliyyətini, yəni inzibati məhkəmənin fəaliyyətini tənzimləyən qanun inzibati prosessual məcəllədir. Həmin inzibati prosessual məcəllədə də açıq-aydın yazılıb ki, 38.1 inzibati aktın təqdim olunduğu gündən 30 gün müddətində işçi məhkəməyə müraciət edə bilər. Amma çox təəssüf ki, məhkəmə Milli Məclisin tərəfini tutur. Çünki onları Milli Məclis bilirsiniz də, hakimləri Milli Məclis təsdiq edir. Ona görə onlar mənəvi borc bilirlər Milli Məclisin tərəfini tutmağa və ona görə də hər iki instansiya məhkəməsi yazır ki, əmək kitabçası işdən çıxandan 3 gün sonra sizə təqdim olunmuşdur. Siz bu barədə məlumatlı idiniz və siz görə məhkəməyə müraciət edərdiniz. Məhkəmələrinin etdiyi əməllər, yazdığı deməli qərardadlar tamamilə qanunsuz, əsassızdır və məhkəmə islahatlarına birbaşa zərbədir. Azərbaycanın beynəlxalq imicinə birbaşa zərbədir. Çünki əlbəttə ki, biz çox istərdik ki, Azərbaycan məhkəmə hakimiyyəti daha müstəqil olsun və işə ədalətlə baxsın. Çünki bunlar əmək kitabçası mənim işdən hansı vəzifədən azad olunmuşam, orada qeyd olunmuyor. Mənim işdən azad olmağımın əsası nədir, orada qeyd olunmuyor. Və əmək kitabçası göstərmir ki, Oktay Əsədov bunu imzalayıb yoxsa yox. Və ən əsası, əmək kitabçasında yazılan tarix Oktay Əsədovun İranda olduğu tarixlə üstə düşür. Bu məndə şübhələr yaratdı ki, bu necə ola bilər? Bu tamamilə qanunsuz, absurd bir məsələdir. Şübhəsiz ki, Azərbaycan Avropa Məhkəməsinin yurisdiksiyasındadır. Bəli, biz yenə də deyirəm, məhkəmə hakimiyyətində şəffaflığın təmin olunması, məhkəmə hüquq islahatlarına dəstək vermək məqsədilə Avropa İnsan Hüquqları Məhkəməsində müraciət edəcəyik. Bu bizim hüququmuzdur. Əlbəttə ki, bu həm də Azərbaycan məhzəbətlərinin dövləti mənə təşəkkür eləməlidir ki, Rahim Axundov belə bir iddia qaldırıb, Azərbaycanda qanunçuluğun bərqərar olmasına, şəffaflığın bərqərar olmasına və qanunsuzluğun aradan qaldırılmasına kömək eləyir. Oktay Əsədov mənə təşəkkür eləməlidir ki, Rahim Axundov hüquqi dövlətin möhkəmlənməsinə tövbə verir. Video materialda adı keçən tərəflərin də mövqeyini işıqlandırmağa hazırıq.